Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Ermənistanda mifik Artsaxla bağlı, bəlkə də qaytardılar, nostaljisi qalır. Xüsusən də öz xalqına faktiki gənim kəsilmiş radikal revanşist kəsim hələ də öz zavallı soydaşlarının saqqızını uğurlayaraq onları israrla növbəti fəlakətə doğru sürükləməkdədir. Əfsus ki, konstruktiv Paşinyan hökuməti ilə də radikallar arasında böyük ideoloji fərq qalmayıb və zaman ötdükcə aradakı fərq daha da kiçilir. Əks halda, 2-ci Qarabağ müharibəsindən keçən 2 il yarımda İrəvan-Bakı ilə məlum 5 baza prinsipi əsasında sülh sazişi imzalayar, bununla da yeni müharibə riskini böyük ölçüdə gündəmdən çıxarardı. Bu baş vermədi. Əvəzində biz kapitulyant ölkədə Azərbaycanla sülh mövzusu ətrafında ictimai rəyi çaşdırmağa yönəlik mənasız çəkişmələri, absurd iddiaları və cəfəng tələbləri eşidirik. Təəssüf edici odur ki, belə bir destruktiv barıt qoxulu prosesə İrəvan rəsmiləri də son vaxtlar fəal şəkildə qoşulurlar, real və konstruktiv işlə məşğul olmaq əvəzinə. Zaman isə gedir. Madrid prinsipləri ilə Ermənistan faktiki olaraq Qarabağın öz müqəddəratını təyin etmə hüququnun Azərbaycanın istəyi ilə məhdudlaşdığını bəyan etdi. Musavat.com-un erməni mediasına istinadən verdiyi məlumata görə, bu sözləri Ermənistan parlamentinin vitse-spikeri Ruben Rubinyan bugün parlamentin növbədən kənar iclasında Ermənistan hökumətinin 2022-ci ildəki fəaliyyəti haqqında hesabatın müzakirəsi zamanı müxalifətçi deputatların çıxışlarını şərh edərkən bildirib, vitse-spiker siyasi opponentlərə üzünü tutaraq, mən anlamaq istərdim, siz hakimiyyətdə olduğunuz zaman niyə Artsax Respublikasını tanımadınız, soruşub. Ardınca, Ermənistan müxalifət blokunun deputatı Artur Xaçatryanın öz müqəddəratını təyin etmə hüququnun Madrid sənədi ilə məhdudlaşdırıla bilinməyəcəyi ilə bağlı açıqlamasına toxunan Rubinyan tarixə və onun xronoloji ardıcılığına qayıtmağı təklif edib. 1991-ci ildə Dağlıq Qarabağda qondarma, red, referendum keçirildi. Referendum nəticəsində Artsax xalqı Dağlıq Qarabağın müstəqil respublika elan edilməsinə səs verdi. Bunu öz müqəddəratını təyin etmə aktı hesab edə bilərikmi? Bəli. İndi isə sual olunur, Ermənistan Dağlıq Qarabağın öz müqəddəratını təyin etmə aktını niyə tanımırdı? İndiyə qədər heç bir hökumət dövründə Ermənistan Dağlıq Qarabağı müstəqil respublika kimi tanımayıb. Problem ondadır ki, biz öz terminologiyamızda çaşmışıq, deyə Rubinyan əlavə edib. Lakin vitse-spiker indiki hakimiyyətin də öz sələfləri kimi niyyət Artsaxı tanımaması ilə bağlı suala aydınlıq gətirməyib, erməni mediası yazıb. Güya ki, Paşinyan inqilabla iqtidara gələn kimi qondarma qurumu tanısaydı, nə dəyişəcəkdi ki? Sadəcə 44 günlük müharibə daha tez, məsələn, 2018 idə başlayacaqdı. Ona görə yox ki, Artsax tanıyan ilk və son ölkə ilə Ermənistan olacaqdı, o səbəbə ki, sülh danışıqlarını davam etdirməyin heç bir mənası qalmayacaqdı. Ermənilər nə tez unutdu, 2-ci Qarabağ savaşı üçün əsas katalizator rolunu məhz Nikol Paşinyanın Xan kəndində olarkən Qarabağ Ermənistandır və nöqtə təxribatçı bəyanatı oynayıb. Oyuncaq rejimi tanımaq isə bundan da güclü katalizator ola bilərdi. Heç şübhəsiz, Azərbaycan ordusu 2018-də də kifayət qədər güclü idi. Ondan 2 il qabaq, 2016-cı ilin aprelində isə silahlı qüvvələrimiz 5 günlük aprel savaşı ilə artıq uğurlu baş məşqini eləmişdi. Bu haylara sülhə gəlmək üçün apaydın bir xəbərdarlıq siqnalı olmalı idi. Olmadı. Əfsus ki, Paşinyan komandası da Miastum mərəzinin Ermənistanın başına gətirdiyi faciələrdən düzgün nəticə çıxara bilmir. Odu söndürüb küllə oynayır. Azərbaycanla dərhal sülh müqaviləsi imzalayıb düşmənçilik səhifəsini qapatmaq, ölkəsini real inkişaf və rifah yoluna çıxarmaq yerinə 3 ildir siyasi boşboğazlıq və hoqqabazlıqla məşğuldur, yenə təhlükəli oyunlar oynayır. Demək ki, ermənilər indi Madrid sənədini, min xiffətini çəkdikləri kimi sabah da 10 noyabr 2020 kapitulyasiya sənədi üçün heyslənəcəklər. Yəni vəziyyət Ermənistan və erməni toplumu üçün daha betər ola, İrəvana 10 noyabr sənədindən də ağır sənəd imzaladıla bilər. Hələ vaxta var. Amma çox da deyil. Ermənistandan sonra deməyə tələsməlidir, əks halda bunu ona Azərbaycan ordusu dedizdirəcək. Ermənistanın baş naziri Nikol Paşinyan özünün yalancı sülh ritorikasından əl çəkmir. Onun sırağa günkü çıxışı da istisna olmadı.
Kapitulyant ölkənin rəhbəri reallığı yenə başlayaq təqdim edərək Azərbaycanı sülh istəməyən ölkəsini isə əksinə barışığa can atan tərəf qismində göstərməyə çalışdı. Ermənistan Azərbaycanın dönəmindəki sərhədlərini tanıyır, Azərbaycanın da Ermənistanın ərazi bütövlüyünü tanımasını gözləyirik təxribatçı və absurd açıqlaması ilə qabaqdan gəlmişlik eləmək istədi. Yalançının yaddaşı olmaz. Görəsən, rəsmi Bakının 2-ci Qarabağ müharibəsindən az sonra sülh müqaviləsi imzalamaq, düşmənçilik səhifəsini həmişəlik bağlamaq üçün İrəvana göndərdiyi və beynəlxalq hüquqa, nizamnaməsinə əsaslanan 5 baza prinsipi nə idi görəsən? Ermənistanın ərazi bütövlüyünü tanımaq başqa necə olur? Həmin bəndləri yada salmağın yeri var. 1. Dövlətlərin bir-birlərinin suverenliyi, ərazi bütövlüyü, beynəlxalq sərhədlərinin toxunulmazlığı və siyasi müstəqilliyini qarşılıqlı şəkildə tanıması. 2. Dövlətlərin bir-birlərinə qarşı ərazi iddialarının olmamasının qarşılıqlı təsdiqi və gələcəkdə belə bir iddianın qaldırılmayacağına dair hüquqi öhdəliyin götürülməsi. 3. Dövlətlər arası münasibətlərdə bir-birlərinin təhlükəsizliyinə hədəf törətməkdən, siyasi müstəqillik və ərazi bütövlüyünə qarşı hədəf və gücdən istifadə etməkdən, habelə nizamnaməsinin məqsədlərinə uyğun olmayan digər hallardan çəkinmək. 4. Dövlət sərhədinin delimitasiyası və demarkasiyası, diplomatik münasibətlərin qurulması. 5. Nəqliyyat və kommunikasiyaların açılışı, digər müvafiq kommunikasiyaların qurulması və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın qurulması. İndi isə sual, Nikol Paşinyan və komandası səmimi şəkildə Azərbaycanla barışıq istəyirsə, nədən həmin prinsiplər əsasında sülh sənədini imzalamaqdan 3 ildir boyun qaçırır? Demək, qoltuğunda nəsə gizlədib. Sülh çağırışlarında səmimi deyil. Baş qatır, vaxt uzadır, gözə kül üfürür. Beynəlxalq birliyi çaşdırmağa, aldatmağa səy edir. Azərbaycan Prezidenti İlham Əliyev Azdviyə Sırağa günkü müsahibəsində bu xüsusda sülh anlaşması üçün absurd Qarabağ şərti irəli sürən, həmçinin Xankəndi-Bakı dialogu üçün beynəlxalq mexanizmi tələb edən Nikol Paşinyanı yenə yerində oturdu. Biz dəfələrlə bəyan etmişdik ki, daxili işlərimizi heç bir ölkə ilə müzakirə etməyəcəyik, Qarabağ bizim daxili işimizdir, söyləyib. Eyni zamanda o, Qarabağda sülh məramlıların arxasında gizlənmiş təlfək separatçı yığınına sərt ismarış göndərib, səbrimizin sonsuz olmadığını bildirib, ultimatum verib. Biz dəfələrlə göstərmişik ki, bu torpaqların sahibləri bizik və heç kimə imkan vermərik ki, ərazimizdə kimsə at oynatsın, ölkə rəhbəri bəyan edib. Prezident bu kontekstdə Rusiya hərbi kontingentinin müvəqqəti nəzarətində olan ərazidə keçirilmiş qisas əməliyyatlarına işarə vuraraq separatçıları Rusiyanın belə xilas edə bilməyəcəyini onlara anladıb. Bir daha bildirib ki, Qarabağda yaşayan ermənilər ya bizim vətəndaşlığımızı qəbul edəcəklər, ya da özləri üçün başqa yaşayış yeri tapmalı olacaqlar. Dövlət başçısı habelə reinteqrasiyaya mani olan separatçı ünsürlərə belə bir ismarış yollayıb, biz onlara müxtəlif yollarla dəfələrlə izah etməyə çalışmışıq ki, onlar ya bizim sözümüzlə oturub duracaqlar, ya da oradan rədd olacaqlar və orada yaşayan onların faktiki olaraq girovuna, əsrinə çevrilmiş erməniləri də rahat buraxacaqlar. Göründüyü kimi İlham Əliyev separatçı yığınağını sadə əhalidən ayırır. Şans pəncərəsini də birincilərə deyil, məhz ikinciyə əhaliyə saxlayıb. Bununla həm dünyaya Azərbaycanın sülh gündəliyinə sadiq olduğu mesajını çatdırıb, həm də oyuncaq rejimə qarşı ən radikal tədbirlərin yaxında olduğunun anonsunu verib. Hazırda özləri üçün qondarma adlar uyduran separatçılar, biri özünü prezident adlandırır, biri özünü nazir adlandırır, biri nə bilim nə parlament sədri adlandırır. Bu təlfəklər toplusu nəhayət bilməlidir ki, bizim səbrimizlə oynamaq olmaz. Qarabağda yaşayan erməni əhalisinin əksəriyyəti Azərbaycan vətəndaşlığını qəbul etməyə hazırdır. Sadəcə olaraq bu zəllər, bu yırtıcı heyvanlar, separatçılar qoymurlar. Qoymurlar ki, bu insanlar rahat yaşasınlar, 30 il bunları girov kimi saxlayıblar, İlham Əliyev vurğulayıb. Daha bir mühüm detal. Prezident deyib ki, hazırda Azərbaycan ordusu 44 günlük savaşdakından daha güclüdür. Bu cümləni Paşinyan məxsusən düz oxumalıdır. Yəni Ermənistan bizimlə silahlanma yarışına, müharibəyə girməyi ağlına gətirməsin. Ondansa zavallı və yoxsul xalqına gün ağlasın və onu daha bir dağıdıcı savaşa tuş eləməsin, Azərbaycan və Türkiyə ilə tezliklə sülh müqavilələri imzalayıb, hərbiyə ayırmaq istədiyi maliyyə vəsaitlərini kasıb əhalisinin rifahına yönəlsin. Cırtdan ölkələrin müdrik rəhbərləri məhz bu cür hərəkət edər, nəinki öz ərazilərini üstəlik böyük güclərin rəqabət meydanına çevirər. Hansı işlə ki, 3 ildir Paşinyan məşğuldur.
Hansı ki sülh danışıqlarını imitasiya edir, ölkəmizə qarşı hələ də həyasızcasına Qarabağ şərtini qoyur, Bakının bir ovuc separatçı ilə beynəlxalq mexanizm zəmanət altında danışıq aparmasını tələb edir.